Ben öyle düşünürüm ki onların o menfi manada prinsipalları, yani o kin, mənə qarşı nəyə görəsə o adamın kin var ürəyində. Günah məndə olub, mən etiraf eləmişəm, mən səhv eləmişəm, mən o böyük insanın sözünü yerə salmışam falan. Ama bunu onlar bağışlamır, gəlib mənim adımı pozur. Yəni 50 cilt bədii əsərləri, fəlsəfi, tarixi əsərləri olan, kitabları olan müəllifin adını pozur. Amma küçədən keçənlər varsa doludur. Orada onların mən baxdım siyahıya, heç birini tanımadımdır. Başqalarından soruşdum, heç kim tanımadı onları. Rəhmətlər Birliyinin şəxsən anar müəllimi məhkəməyə verəcəyəm. Və bu kitablarımı aparıb göstərəcəyim həmin o nəhəng kitablarımı ki, əldən ələ gəzir. Dəyərli izləyicilər, Kanal Olsun efirindən sizləri salamlayıram. Efirdə mən Şamimi sizinləyəm. Qonağım isə yazıçı, filosof Əlisə Nicatdır. Əlisə müəllim, xoş gördük sizi. Çox sağ olun. Əlisə müəllim, necəsiz? Xeyli vaxtı sizlə görüşmürük. Çox sağ olun. Varım. Durumunuz necədir? Bir müddət öncə bildiyimiz qədər vəziyyətiniz yaxşı deyildi. İctimai fəal insanlar sizə kömək etdi, xeyli maddi yardım topladılar. Hazırda vəziyyətiniz necədir? Allaha şükür, keçən ilin dekabrında müəyyən yardımlar oldu. Borclar zaten hamısı verib qurtardı, rahat oldu. İndi Allaha şükür yaşayırıq da, indi hər gün olmasa da, heç olmasa 2-3 gündən bir ət də yeyirik. Qoyun əti qonşuda kəsirlər, alırıq, qoyun əti də yeyirik. Dolanırıq da, mən bu yaşında 87 yaşı, deməli bir aydan sonra, bir ay yarımdan sonra 88 yaşını keçəcək. Əlbəttə bu yaşda insanın ehtiyacları da azalır. Eyni zamanda işgüzarlıq da azalır. Eyni zamanda amma mənə görə dünya görüş da öz pik nöqtəsinə çatır. Mənə artıq zat çıxmasın yerdəki bu kainatdakı ümumiyyətlə elə böyük məsələlər məni düşündürür ki, onu elə bunları da yavaş-yavaş yazıram. Məsələn, necə kainat, Allah necə kainatı yaradır, nə fikirlərdən yaradır, bu həqiqətən yaradır mı, həqiqətən ümumiyyətlə Allah var mı, yox mu? Bunları geniş asırlayıram. Amma mən dünyada bilirsən də iki dənə həqiqi elm var. Bir, odur ki, yəni həqiqət haqqında elmdir, yəni reallıq. Kainatın, həyatın reallığı, bir də var məntiq, hadisələrin məntiqi. Bu, bəli, ən yüksək qiymətə layiq kimin məntiqi varsa, təsəvvür elə ki, məsələn, Azərbaycanda kim, harada, nə danışırsa, heç bir məntiq yoxdur, heç bir. Eləcə də Rusiyada və başqa, yəni Rusiya kimi ölkələrdə bunlar məntiqi ləğv ediblər. Məsələn, Azərbaycanda da demək olar ki, məntiq ləğv olunur. Nə baxımdan məntiq ləğv olunub, maraqlıdır? Nə demək siz? Fikrinizi biraz açıq ifadə etsəniz yaxşı olar. Yəni, bu fakt belədir, bu hadisə belədir. Məsələn, tutalım həmin Söyüdlü kəndinin əhvalatı. Bəli. Bu fakt faktdır, bu açıq-aşkar. Gəlib burada bir göl varmış, Siyonidlə işlənən qızıl eymalı varmış. İndi daha bir nəhəngin böyük yaradırlar. Və bu da ki, aydındır ki, kəndinin zaman zəhərdir də, zəhərin ora. Bütün hava da zəhərlənir, su da zəhərlənir. Və buna görə, amma görürsən bu icra başçısı, o, mənə elə gəlir onun başı, ancaq qavun var. Onun deməli, başının içində heç nə yoxdur. Sıfır deyə bu adam. Heç bilmir nə danışır, nə dedi, polisdir, nə dedi, o olmalıdır. Polis nə eləməlidir, o olmalıdır. Elə şey olar, polis öz başını alıb, nə ixtiyarı var polis getsin kəndə? Kəndlilərdir, öz torpağıdır, yadır, qoruyurlar. Polis gedir, istədiyi adamı tutur, istədiyini döyür. Bu da gəlib onları müdafiə edir. Bu, rəhbəri olduğu rayonun əhalisinin, kəndin əhalisinin müdafiə eləməkdənsə, polis öz başını alıb və görsəm, müdafiə edir, orada baxırsa ki, məntiq nə olduğunu bilmir. Eləcə də Azərbaycanda bütün
Bu böyük vəzifəlilər üçün, əsasən hamısı üçün, xüsusən polis üçün, hakimiyyət sistemi üçün, idarəçilik sistemi daha çox isə həmin o ədliyyə əzad orqanlarından doğara bütün hakimlər proqurlar üçün məntiqdən yoxdur, heç bir. Bilmirlər məntiq olan şey nədir. Ümumiyyətlə, icra başçısının oradakı etiraz edən şəxslərlə o diyaloğunu bu cür dəyərləndirirsiniz, maraqlıdır. İdarəçilik necə olmalı sizin fikrinizcə? Bu açıq-açıqar faktdır. Burada mümkün deyil, gəlib onları günahlandırır. Gəlib bu adam deyir ki, bu kənddə 27 dənə cavan gəlin zəhərlənib ölüb, cavan gəlini. Bir dənə belə öləndə ölkədə, böyük ölkələrdə hadisə olur. Heç ki, Azərbaycanda heç elə bir 27 dənə azar gəlin ölməyib, heç kimdə bezinə döyüb. Vay, bütün prokurorluq gələk həyəcana gələkdir, bu məhkəmə, başqa sistem, polis, ərəb niyə öldü, bütün səhiyyət dolaydı ora hamısı. Heç kimin vecinə döyük, tükür də tərpənmir. Və bu da durum onları zar edir ki, kəndilərin başına qışqırır, sən kimsən cəmatın başına qışqırırsan. Hakimiyyəti rəmzi xalqdır, xalq da özünə hakimiyyət seçir. Birinci xalqdır da. Bu ərazi, bu torpaq, bu meşə, bu saha xalqındır. Bəli, ondan sonra o şey dövlət. Bəli, xalqındır da, bu əzəldən milyon ildir. Dövlət dünən yaranıb, amma xalq milyon ildir var. Bu orada yaşayıb, orada elirlər. Hamını tutur, istədikləri tuturlar, basırlar. Adam baxır, təəccüb edir. Mənə elə gəlir ki, hər halda məntiq necə olsa, ən yüksək səviyyələrdə məntiq qalib gələcək və orada ədalət, haqq bərpa olunacaq. Mənə elə gəlirdi o polisləri cəzalandırmaq. İnanmıram, polis cəzalansın. Azərbaycanda hələ görülmüyor. Kimisə vuran, öldürən polis cəzalan. Amma yəqin ki, hər şey qaydasına düşəcəkdir. Çünki daha kişiləri tutmuşlar, amma qadınların kişiliyi özün göstərdiyi çıxdırlar, danışlar. Mənə elə gəlir ki, həll olunacaq, yəqin ki, ölkə başlığı açıq-aşkar faktı cəmatın xeyrinə yəqin ki, sərəncam göstəriş verəcək, hər şeyi xalqın mənafiyyənə uyğun olaraq həll olunacaq. Amma o kətdən hazırda sosial şəbəkədə yayılan məlumatlara görə yenə də saxlanılan şəxslər var. Dəyəndə 1-2 gün, 3 gün, 5 gün saxlayıb bıraxılacaq. Elə bir orada ağır, heç bir cinayət işi olmuyor, baxı. O polis gəlib deyir ki, yaxşı eliblə burada zəhəri göl yaradırlar. O da deyir ki, mənim görümdür, niyə məni həyatım zəhərliysəm. burada indi görsən, o danışırdı ki, polisə heç nə demək olmaz. İzra basısı deyir. Bəli. Polisə acıqlanmaqdan, tov gəlməkdən ki, çəkil qırağa, sən xalqın. Polis sizi məni qoyur, deyir. Hə, deyir, mənim polisim məni qoyur. yəqin ki, mən elə gəlir ki, ölkə üçün ümumiyyətlə, bütün ölkələr üçün, yəni onun təbii sərvətlərinin qorunması, təbii vəziyyətinin, təbii ekologiyasının qorunması hakimiyyət üçün, dövlət üçün birinci dərəcəli vəzifəsidir. Birinci dərəcəli. Nə eləyirsə eləsin dövlət, ancaq ekologiyanı qorumalıdır, artırmalıdır. Bugün deyim, mən başa düşmürəm də, bəyək dediyimiz məntiq. Çaylar, Lənkəranda bir çay vardı. İl boyu cəmaat, uşaqlar gedərdi, qırmaq atardı. O balıq sezonda, minlərlə balıq tutulardı. Bütün müharibəni həmin Lənkəran çayında tutulan balıqla cəmaat az qaldı. Lənkəranda acından ölən olmadı. O çay yaşatdı Lənkəranı. O çay şey, gedib görürəm məhv olub. Belə şey. Bu təbii zatda döyür axı. Həmin dağlardır. Niyə məhv olub? Çünki meşələr məhv olub. Talış meşələri bir sənə günə qalır. O cür sıx meşələr, milyon ildən qalan nadir ağaclar, dəmir ağacı. Kim o günə qoyub? Kim gəlir, istəyir, götürür. Yəni, hasarı alır, kəsib doğrayır. Nə istəyir, zavod tikir, eləyir. Kim gəlir, nə istəyir, bina tikir, olur, görür. Bu, aydındır ki, yəni ki, gedir, haradasa, kimisə görürlər, sonra gəlirlər də, tamam öz başına
yarınç olamaz ama istisnadır, bu da olabilir. Gelir tutur zarını görür. Dağlar görünmürdü evvellerde. Ben orada doğulmuşam da. Derişte doğulmuşam, Lankaran'da yaşamışam. Dağlar görünmürdü. Hamı meşeydi, ağaçtı. İndi dağlar görünür, orada bir tane ağaç, burada bir tane ağaç, burada bir tane ağaç. Yani bunu milyon iller kalıp, bu insan, hayat, canlı varlığı, yeşil bir organizmdir. Sen bunun mesela kollarını kırırsan bu adamın, deyirsen ki ged yaşa. Ya bu nece yaşasın? Sen bunu meşelerin kırırsan, çayın kurudursan, ya bu mahvolacak da etraf bütün. Ahali zehirli, sayı artır. Çünkü koyun sürüsü de, halk nedir? Halk ben için koyun sürüsü de her yanda. Halkın seçilmiş oğulları istisnalar var. Bunlar halkın yaşadığı, adın da yaşadığı. Onun dünyada varlığın hak kazandırır hemen adamları, halkın varlığını. Niye 40 milyonlu Cenab-ı Azerbaycan'ı senden soruşuram? Şamo, niye 40 milyon Cenab-ı Azerbaycan adlı halkın varlığının dünya hiç kim bilmir? Hiç kim bilmir ki 40 milyonu, böyle bir halk var, 40 milyon İran'ın şimalında yaşayırlar. Böyle zengin neftine olan bunların arasıdır. Ve bunların ilk defterinde adları yoktu. Ve bunların neyin ki 50 yıldır, 100 yıldır öz meşrebi yoktu. Öz dilinde tahsil olabilmir. 40 milyon koyun olsaydı eğer burada, Cenab'da 40 milyon koyun olsaydı, bunun kabağına dayanma olmazdı. 40 milyon koyundur ha. Yiyeceği her yanı vurup dağılacaklar, kelle vuracaklar. O polisi idaresinin zaten. Əhsab əlim, xaç eləyəm, xalqımızı təhqir etməyək. Bəli? Xalqımızı təhqir etməyək. Mən təhqir edim, mən indi təhqirdir, nədir? Bu mənim fikrimdir. Bu mənə elə gəlin, sən də etiraz eləyə bilərsən. Əlbəttə, siz deyə bilərsən. Amma mən üçün bir qələm əhli kimi, dünya tarixinə bələd olan adam kimi, xalqların yaranışının və məhvinin səbəblərini bilən adam kimi, nə qədər xal var, dünyada yox olur, məhv olur. Ona görə mən bunun səbəbini bilirəm, bu məhvə doğru, bu 40 milyon bu cür gedə bilməz. Bu adam axı, heç bir bunlar da tutur, öldürür İran şahı, İran mollaları, öldürürlər, heç nə yoxdur. Öldürürlər Şamo, xalq ərəblər kimi olan. Neçə 10 il qabaq, neçə il qabaq. New York'ta o nəhəng 40 mərtəbəli binaya hücum edən təyyarələri yadında bu? Yadınızda var. Bəli, hücum elədi təyyarələrlə. Özlərini məhv elədilər. Neçə dənə ərəb? 7-8 ərəb nəhəng təyyarəni vurdu 40 mərtəbəli binaya. O binada 10 minlərlə adam Amerikalı çıxırdı. Amerikaya etiraz olaraq 10 nəfər öz həyatından keçdi. Bəli, Cənubi Azərbaycanda bir dənə eşitmisən, kimsə biri öz həyatından, canından keçib gedib bir əclaf ayatollanı, bir əclaf ajanı, polis məmurunu getsin öldürsün haqsız, qan içən bir adamı getsin öldürsün. Yox, deyə belə bir. Bunlar nə oldu, belə şey nə olduğunu bilmirlər. Ancaq mələsinlər, inildəsinlər, ağlasınlar, o da tutur, hər həftə bunları asır, 30-ın 40-ın asır, dardan asır izlər. Nümayişkarına. Çünki bilir ki, bunlar heç nə eləyən deyil. Mən deyirsən, qoyun təhlə. Qoyun bunlardan yaxşı deyil. Mən üçün bunlar, mən üçün tarakan kimi bir şeydir Cənubi Azərbaycan. 40 milyonu adlı tarakandır. Həman o zat da bunların tarakanları. Ay, burada yaradır bir kanal 24 adlı bir şey var. Sizə kanalın əleyhinə danışmağa qoymurlar, qoymursun, demirsiniz. A bu kanal 24, burada necə məxluqlar, simasız adamlar yığılıb elə. Bunlar indiyə qədər 2 ildir Cənubi Azərbaycanı 30 dəfə müstəqil eləyiblər. 30 dəfə Təbriz ayağa qalxıb, Təbrizdə hakimiyyət devrildi, Molla rejimi devrildi, Ayatollah Xamneyi öldürüldü. Nə qədər bu kanal yalan yazır. Nədir buna baxsınlar, sayı çoxalsın, bu pul alsın. Ada bu kanal 24 nədir? Hət fırladıram, ömründə dahi bir ildən çoxdur, bir dənəsi. Əvvəl bir kürə bağıra, nə qədər yalan Ermənistanda Xankəndi, bunlara görə Xankəndi 40 dəfə boşaldılıb. 40 dəfə alındı Xankəndi.
Ermənilər qaçdı, Xankəndi bizimdir. Ha, adam buna qədər yalan yazırsınız da. Ha, bu qədər çıxması, yəqin bir ondan içisi var ya. Həqiq eləməyə, Əlisəm əlim, kimsəyə xaiş edir. Ha, da indi mənim öz fikrimi deyirəm də, siz əleyhinəsiniz əlbəttə. Sizin də haqqınız var, onu müdafiə edəsiniz. İndi mən bir dinləyici kimi, mən bir baxıcı kimi öz fikrimi deyirəm də. Belə bu cür yaramaz, balalarım, cavan adamlardır, ayıbdır, utanın. Nə qədər deyirsə Azərbaycan misli, parlament yarandı. Azərbaycan dənubdə, Təbrizdə parlament yarandı. Təbrizdə özəy birləşmə yarandı. Nə qədər yazıbsınız, nə qədər yalan olar bunlar yazırlar. Nədir cəlb eləmək olmaz belə. Xalqı çaşdırırlar. Bilmir Azərbaycan xalqı da o qədər də Allaha şükür. Zat da elə deyir ki, məntiq, ağıl nə olduğunu bilmir. Durur desin ki, bunlar belədir, bunlar bu yaramaz onları bir avur eləsinlər. Heç kim də bir söz demir bunlara. Əlisəm əlim, söhbətimizin əvvəlinə qayıtmaq istəyirəm. Dediniz ki, araşdırıram ki, Allah varmı? Maraqlıdır bir filosof kimi sizin fikriniz. Allah varmı? Araşdırdığınızlarınız nədən ibarətdir? Nəyə araşdırırsınız? Təkcə indi bu yaşımda indi dünyada belə işlərlə məşğul olan adam Avropada da, hətta heç yanda yoxdur. Mənim yolum budur da, mənim yolum gəlmişəm hara, hara gəlmişəm indi mən bilirəm də, haradayım mən bilirəm. Ona görə son yazılarından biri belə adlanır. Bir essedir, 15-20 səhifəli essedir. Burada 4 məsələ həll olunur. Allah var ya yox, mən bunu açıram. Həqiqətən, çünki mübahisə gedir də dünya üçün. Ki, bəs bütün dinlər deyir ki, Allah var, dinsizlər, filosoflar, böyük adamlar deyir, yoxdur, təbiətdir, varlığıdır. İndi bunu mən həll edirəm. 4 dənə yer. Allah var ya yox, yeryüzündə həyatı Allah yaradır ya yox. Çünki həyat, bütün kainatda həyat balaca bir nöqtədir. Kainatın kincində balaca bir kürə var, yaşıl kürə. Orada həyat yaranıb. Başqa heç yanda yoxdur. Bu o qədər qeyri-adi hadisədir ki, həyat. Cansızdır da bütün aləm. Və canlı yaranıb balaca bir yerdə. Xırda bir yerdə canlı yaranıb. Bu nadir, kainatda nadir, ağlasığmaz dərəcə nadir hadisədir. Deməli, ikinci məsələ budur ki, yeryüzündə həyatı Allah yaradıb ya yox. Bu öz-özünə yaranıb mı? Təbii hadisələrdən, dənizdə ilk hüceyrə necə yaranıb? Öz-özünə mi yaradıb, ya bunu Allah yaradıb? Bunu həll edirəm, açıram, şərh edirəm. Üçüncü, əgər Allah yaradıbsa bu həyatı yer üzündə, bu nadir hadisə olan həyatı, yəni bütün cansız aləmin içində, balaca bir yerdə canlı aləm mikroblar yaranıb. Bunları əgər Allah yaradıbsa, hadisələrə qarışır ya yox. Allah yeryüzündə baş verən hadisələrə, məsələn, mindir növlər yaranıb da, yüzlərlə insan növü yaranıb, insan növləri olub. Elə insanlar olub, Amerikada onların skeletləri də tapılıb. 3 metr, 4 metr, milyonlarla skelet var. 3 metr, 4 metr, hətta daha gündür. Belə yəni, hədsiz dərəcədə insan nümunələri, dəstələri yaranıb, amma məhv olurlar. İndi bunu Allah eləyir, ya özü təbii şəraitə uyğun gələ bilmirlər, yaşaya bilmirlər məhullar, bunu həll edirəm. Üçüncü, dördüncü isə ən əsas, ən maraqlısı budur. Deməli, əgər Allah hadisələrə qarışırsa, yerdə baş verənlərə, hadisələrə, axı, bütün din deyir ki, bir yarpaq da Allahın hökmü olmadan düşənməz. Eyni zamanda insanların belə, canlıların belə, hamısının deyir, Allah həll edir. İndi mən həqiqətən Allah həll edirsə, onda Allah yeryüzündə, canlı aləmdə xeyri dəstəkləyir ya şəri. Və Şamo, burada mən öz məntiqimlə, öz dadımla və çox qəribə olsa da sübut, elə düşünürəm ki, sübut eləyirəm ki, Allah şəri dəstəkləyir. Niyə maraqlıdır fikirləriniz? Daha bundan artıqlı ola bilər. Təsəvvür elə ki, 40 milyon adamı, 40 milyon adamı
100 ildir Cənubi ündür və mən özünüzü demirəm. Mən ya Şimali Koreyan demirəm. İnsan da öldür de robot. Döndürüp 30 milyon, 40 milyon əhlisi var Şimali Koreyan'ın. Onlar canlı aləmdir, robotdurlar. Dum, dum, necə istəyirlər? Hara, Türkmenistan. Necə istəyirlər burada? Halk adında bir şey yok tabi. Heç eşidirsən Türkmenistan'da bir hadisə olsun ya Şimali Koreyada. Heç nə baş vermir, yoxdur. Bəli. Böyle bir halk elə bir yoxdur. İndi bütün bunları məsələn götürək Cənubi Azərbaycanı. Əşi bu axı bu Allah əgər qarışırsa, xeyri müdafiə edirsə, Allah o dəqiqə Ayətullahların beyninə təsir eləyərdi ki, sən bunların öz dili var, niyə qoymursan bunlar öz dilində danışsınlar? Eşşək öz dilində danışır, it öz dilində hürür, çakal öz dilində uluyur. Bunlar da qoy öz dilində danışsınlar da. Qadağan olunur və bunlar da get-gedə farklaşırlar. Bir dənə Azərbaycan Türk məktəbi yoxdur. Yox deyə 100 ildir. Deyirsən ki, niyə təhqir edirsən onları? Heç qoyunu zərələmək olar, qoyun mələməsin. Qoyun öz dilində məliyir də. Bunlar da öz dilində danışır da. Sənin bununla nə işin var axı? Və Allah da 100 il görür bu zülmü, görür. Amma Allahın vecini deyil. Yəni deyirsiniz, ilahi ədaləti yoxdur. Yəni heç qarışmır, şəri cəzalandırmır. Qətiyyən cəzalandırmır. Bütün əgər Saddam Hüseyin ya başqa nə bilmir, nə kimlər falan cəzalanacaq, onlar öz səhvləri üzündən. Özlərinin kobud səhvi üzündən. Məhəmməd Rıza bıraxdı, elədi, cəzalandırmadı. Ayətullah Xomeyni cəzalandırmadı. Bıraxdı, getdi İraqa, oradan getdi Fransaya, qaldı, yığdı, cəmatı qızışdırdı. Eşşək beyinli Azərbaycanlılar çıxdı sentyabrın 17-də 118 nəfə Azərbaycanlı Rıza Şahın canından keçdi. Amma özlərin başçılarını öldürürlər, öldürürlər. Ayətullah vardı bunların başçısı. Azərbaycanı öldürdülər. Heç nə olmadı. Buradan bir Zəhtabi getdi, böyük alimdi, dilçi idi. Getdi İranda kitab çap elətdirdi. İran türkləri. Böyük qalın kitabdır ki, yəni burada türklər min illərdir yaşayırlar. Bunu sübut elədi. O dəqiqə gəlib evində öldürdülər. Heç bir dənə 40 milyon qoyun sürüsündən, tarakandan bir dənə etiraz eləyən olmadı. Aşı gələn minlərlə adam çıxaydı kişilərə. 100 minlərlə dağdaydılar. Sən necəsən, bunu nə eləyib bunu sən öldürürsən? Nə haqqın var sən bunu? Eləcə də bir-birin dalı da doğulu da öldürdü. Öldürürlər, harada kim baş qaldırır? Bir, o dəqiqə öldürürlər. Elə xalq elə mal kimi Təbriz 1 milyon yarım mal kimi gəlirlər, gedirlər. Bu da nə istəyir? İndi iş o yerə çıxıb ki, gör nə qədər bunları saymırlar. Gör nə qədər bunları insan saymırlar. Ayətullah əmr verib ki, uşaqlarınıza Türk adlarını qoymayın, qadağan eləyib. Türk adı qoyulmağı qadağan eləyib. Və salam, farsça qoyarsan, donbar, dinəbinə, şamma, dinəbinə, nə, fars. Sözləri hamısında doğrudan da adları farsdırsa. Mən bir tanışım var deyə getdir evlərində qaldıq Ərdəbildə. Fars, adı farsçadır. Uşaqlarının adı hamı fars. Hamı yavaşa dönür, adlar fars olur, dillər fars olur. Bütün idarələr, bütün müəssisələr farsçadır. Geç, tez belə olacaq. Və buna görə də bu xalqı, həmən 40 milyon xalqı dünyanın heç yerində xalq adı tanımırlar ki, belə bir xalq var. 40 milyon xalqı tanımırlar. Talışları hamı tanıyır, elə müdafiə edirlər. Ermənilər orada, burada bizə sataşanlar. Çünki burada çox millətdir Azərbaycan. Talış Türk deyə sonra o dillərinə fars sözləri keçir. Talış başqa Azərbaycanlı. Amma o boyda 40 milyonu bir dənə BMT-də demirlər ki, məsələ qaldırmırlar ki, İranı. Sən 40 milyon nə ixtiyarın var bunun? Öz dilində məktəbi yoxdur. O da deyir ki, özü istəmir. Özü istəmir, mən nə eləyim, məktəb eləyir, yaratsın da. Əlsəm əli, maraqlı söz dediniz. Dediniz ki, talış türkdür. Bunun bir elmi əsası var mı? Bəli, talış dilində türk sözləri doğuludur, həddindən çox. Məsələn, yarısı təxminən türk sözü. Ola bilsin, biraz zadı dəyişir, şəkilçisi zadı dəyişir. Amma türk sözləridir. Bundan başqa
indi yeni yaranmış sözler haddinden çok. Onlar da girir talış diline, girir. Ona göre talış dilinde Hindavropa dili sayılır da, Hindavropa dili. Mesela sa, mesela üç, onlarda da üçtü, du, onlarda da. Mesela özlerine məxsus sözler var, haddinden çoxdur. Mesela kəndə di deyirlər, di, kənd. Çox sözler tək ecalıdır. Belə sözler var, təxminən 30-40% özlerine məxsus farsa oxşuyur, amma dəyişib. Özlerine məxsusu, qalan türk sözleridir farslaşıb, yəni biraz dəyişilməyə uğruyub, amma qalan da o beynəlxalq dillərdən gələn sözlərdir. Amma antropologiyası zadı talışların, yəni kəllə quruluşu zadı hamı Azərbaycan türklərinə məxsus. Əlisəm əlim, söhbətimizin laf əvvəlində qeyd etdik ki, vəziyyətiniz necədir, sosial durumunuz necədir? Sizin bu sosial durumunuz istimailəşəndən sonra Yazıçılar Birliyi sizlə bağlı addımlar atmağa başladı. Mətbuatda yayılan məlumata görə sizə prezident təqaüdü veriləcəkdir. Yazıçılar Birliyi sizin təqdimatınızı vermişdi. Necə oldu bu məsələ? Prezident təqaüdü alırsınız yoxsa necə? Gülməli və ağlamalı bir hadisə baş verdi. Bu, mən getdim maraqlandım bu hadisədən. Çünki verilişlərdən, bahisələrdən, Yazıçılar Birliyinin mətbuat xidmətinin rəisi, katiblərin özləri danışdığından belə hiss elədim. Dedilər ki, nəzərə alınacaq. Əlisə Nicat indiyə qədər Yazıçılar Birliyindən heç bir təqaüd, heç bir kömək, yardım almayıb. Ona görə nəzərdə tutulub. Mən də bunu yoxlamaq üçün ayın əvvəllərində getdim. Orada Məlahət adlı bir xanımdır, bir yoxdur. Dedi, hə, Əlisəm əllim, belə deyirəm, təbrik edin, bəs bir illik alacaqsınız, ayda 300 manat. Mən də fikirəsində dedim, cəhənnümdə gəndə bir şeydir. Amma prezident təqaüdü 300 manat deyil axı? Yox, bu prezident təqaüdü deyil, Yazıçılar İttifaqının adıdır. Təqaüd təyin edir, bir illik. Yazıçılar Birliyi, prezident təqaüdü deyil. Prezident təqaüdü əlçatmaz yuxudur, o mən üçün yuxudur. Mən bunu getdim, sözün qısası, orada gəlib dedilər ki, Rauf adlı bir adamdır, siyahı ondaydı. O baxdı siyahıya, bir ikisini gördüm, mən tanımadım. Axı, bu adam mən dedim, eşitməmişəm, bunlar nə şairdir, ola bilsin orada burada şehirlər zarı çıxıb da. 3 dənə, 5 dənə balaca bir kitabçası üçün. Bunların adları dedi, oxudu, dedi, siz yoxsunuz. Bu qız da, bu Məlahət xanım da biraz pərt oldu. Mən də sonra bu oğlan gördü belə, Rauf. Getdi orada kimlərləsə danışdı, söhbət elədi, mübahisə elədi. Sonra gəlib dedi, hə, yaxşı, daxil elədik. Sizi də daxil elədik. Gedin bu şeyləri hazırlayın. Nə bilim, şəkil çıxardın, yasa üzvünü, Kınışkasını gətirin, sonra nə ən əsası banyoda hesab açdırın. Mən də getdim, iki gün bunlarla məşğul oldum, bir çətinliklə də olsa həll elədim, gəldim. Bu cürdən dedi, hə, bu həmin o Rauf dedi ki, hə, aydındır gözlüyün, zəngi gözlüyün, mayın axırarında gələr sizə zəng olar, gedib götürərsiniz, bir il ayda 300 var. O vaxt anar orada yox idi. Hörmətli anar müəllim orada yox idi. Sonra isə mən gəldim, ayın axırı getdim, ora bura, dedilər, heç nə yoxdur. Hesab açdırdım, beynəlxalq bankda mənə hesab açdırdılar. Getdim, yoxladım, dedilər, heç nə yoxdur. Dedim, bəlkə yələ tezdir, biraz keçdi, 20 gün keçdi. Yəni də getdim, gördüm, yox, yox, heç nə yoxdur. Sonra getdim. Getdim həmin o Məlahət xanım, məni mehribanlıqla qarşılayan, ay Allah, sinci ilə elə bil ki, bilmirəm, rədd olun, az qala rədd olun. Rədd olun? Bələ, hə, hə, ki, yoxdur, elə bir şey bilmirəm, heç nə bilmirəm. Yəni, o cür elə ifadə elədi. O dərəcədə məni pis qarşıladı. Rauf o yer, həmin o adam siyahı ki, onda vardı, o yer dibli yox idi. Sonra məlum oldu ki, orada öyrəndim, mənə dedilər ki, Anar gəlib, bunlara töhmət vurub, həm Məlahətə, həm Rauf'a,
ki, niyə sizə mənsiz bunu daxil eləmişsiniz? Pozum. Və mənim adım siyahdan pozum. İndi mən Şamu müraciət eləmişəm, bir dənə müraciət yazmışam anara ki, belə bu səbəblərə görə mənim bu qədər heç bir demək olar ki, bəzən heç kitabı çıxmayan adamlara verilib və verilir indi də. Heç bir 3 dənə, 5 dənə şeir yazana verilib və verilir. Mənim isə 70-80 kitabım çıxıb. Baxın, bu deməli mənim birinci dəfə Azərbaycanda kiminsə yazıçılardan nəzərdə tuturam. Siyasi xadimləri demirəm. Yazıçılardan kiminsə külliyatı 50 cilli, 55 cilli külliyatı çıxır. 55 cilli. Bunun bu 30-cu cildim, mənim təzə çıxıb. Nə vaxtı çıxıb? 2-3 aydı. 2-3 aydı çıxıb. Burada deməli nələr var? Burada deməli əsasən ən çox dünya musiqi incilərinin, Beethoven, Mozart, Zeyr Hacıbəyov, bütün başqa dünya musiqi dahilərinin ayrı-ayrı mahnıları, məsələn Rusiya dünyada Polishka Polya adlı bir Rus mahnısı var. Bu 30-cu illərdə yazılıb. Bu 20-ci əsrin mahnısı hesab olunur. Şah mahnısı. İndi mən açıram bunu niyə? Niyə belədir bu bir mahnı? Dünyanın bir nömrəli mahnısı. Əhsan əlim, Bu cür musiqi qutarıram. Bu cür musiqi də var, sonra publisistika var, sonra da fəlsəfi əsərlər var. Bu 30-cu cilddir, mənlə çıxıb. Bunun abunəçilərim var mənim. Təxminən 100 nəfər idi, indi azalıb. Xaricə gediblər, çox rəhmətə gedib. Onu elə bir 40 nəfər qalıb. 40-ı abunə ilə satılır, qalanı da yavaş-yavaş satışda olur. Bunları bilə-bilə, yəni bu cür əsər ola-ola bu qədər. Bu böyük kitabı yəqin ki, görübsüz qarşıda. O, deməli, müdürlikli məbədi kitabı. Üçüncü dəfə çap olunur bu kitab. Deməli, 1100 səhifədir. Dünyanın bütün nəhən filosoflarının əsərləri daxil edir. Bütün dünya, bütün xalqların, bütün filosoflarının əsərləri yığılıb bir yerə 1100 səhifədə, nazlı kağızda, kiçik şiriflərlə 1100 səhifəli kitab üçüncü dəfə çap oldu. Bu cürlə. Bütün bunların müəllifi ola-ola yeganə adamam ki, Azərbaycan ədəbiyyatında 12 siyasi, ictimai, fəlsəfi roman müəllifiyəm. 12. Bu da Azərbaycanda 4-5 dənədən artır. Məsələn, elə bir romanı olan müəllif yoxdur. Birinci mənəm. Yəni, bu məsələlər aydındır. Mənə maraqlı olan oldu. Yazıçılar Birliyinin sizə cavabı nə oldu? Bundan nə oldu? Sonra... Vermir. Bəli, Anar müəllim gəldi, mənim adımı pozdu. Yəni, sizin müraciətinizə bir cavab veriləcəyini görürsünüz. İndi təzə müraciət, dünən yox, İsrava geyin, ikinci müraciət eləmişəm. Bir dənə ərzə yazmışdım, mənə orada yazdırmışlar özləri. Dedi, həman Rauf dedi, ərzə yaz, həll olunacaq. Mən də yazdım, bu cür anar gəlib pozub. İndi ikinci müraciət eləmişəm. İndi əsas məqsədim, indi yəqin ki, mən elə düşünürəm ki, anarın o mənfi mənada prinsipallığı, yəni o kin, mənə qarşı nəyə görəsə, bu adamın kin var ürəyində. Nədir bu olan kin, nədən ibarətdir? Nə bilim, hasansa nəsə demişəm, nəsə xoşa gəlməz söz demişəm. O balıq məsələsidir. Özü haqqında, balıq atası haqqında. Nəsə elə belə, ikinci dərəcəli, öz səhvimi də boynuma almışam, günah məndə olub, mən etiraf eləmişəm. Mən səhv eləmişəm, mən o böyük insanın sözünü yerə salmışam filan. Bunu anar bağışlamır, gəlib mənim adımı pozur. Yəni 50 cilt bədii əsərləri, fəlsəfi, tarixi əsərləri olan, kitabları olan müəllifin adını pozub, amma kisədən keçənlər varsa doludur orada. Onları mən baxdım siyahıya, heç birini tanımadımdır. Başqalarından soruşdum, heç kim tanımadı onları. Müraciətinizə bir cavab verilməsin. Məhkəməyə verəcəyim. Bir dəfə məhkəməyə verəcəyim. Gələcəyim. Yazıçılar Birliyini. Bəli, Yazıçılar Birliyini. Şəxsən Anar müəllimi məhkəməyə verəcəyim.
Və bu kitablarımı aparıb göstərəcəyim həmin o nəhəng kitablarımı ki, əldən ələ gəzir. Mənim kitablarım loğalıq olmasın, mən zaddan demirəm. Mənim kitablarım bu kimsə qayıtmır. Mənim kitablarım təkrar satışa qayıtmır, heç o. Kimsə alıb təzdən gətirsin, qoysun, yoxdur. Və bəzi dostlarımın dediyi kimi, dostu gəlib onun evin, dostunun evindən mənim kitabımı oğrayıb aparırlar. İndi bu loğalıq deyil, indi bu faktdır, bunların dediyi, bu adamların mənə dediyi faktdır. İndi mən deyirəm, onlar özləri dediyi. Bir veriliş oldu, yəqin ki, baxdınız ictimai kanalda mənə həsr olmuş, orada gördünüz mənə olan münasibəti, mənə olan necə hamı arzuladı ki, mənə məsələn dəstək olsun, mənə 87 yaşında anar gəlib, 87 yaşlı yazıcının ayda 300 manat olan dadın hirslə, qəzəblə üstümdən xət çəkib, yəqin bir 5 dəfə xət çəkib mənim adım. Geç almışsınız mı o 300 manatı? Yox, haradan alacağım o. Mən 300 manat mənim o anadan gəlmə pensiyam. İş pensiyam var, 300 manat. Onunla dolanır da, onunla yaşayır. Deməli, 300 manat 60 yaşından sonra dövlət mənə əvvəl az idi. 150 manatdı, 200 manatdı, 250 indi olub 300 manat. Onunla yaşayır. Başqa, indi hansı kitab satılanda 10 manat, biri 10 manata görsən bu kitabla, bunların da köməyinlə dolanır. Məhkəməyə hansı pedimetlə vermək istəyirsiniz? O Yazılar Birliyinin sizə ayırdığı 300 manatın ödənilməməsinə görə, yoxsa prezidentə təqdimatınızın olmamasına görə? Yox, prezidentə qayıdı yox. O, onların prezident aparatının, prezidentin işidir. O, ona qarışmıram. Qabaqlar bir-iki məktub yazdım prezidentə. Gedib çatmadı. Öyrəndiyimə görə gedib çatmadı prezidentə. Mən də o şeydə nə qədər yazarlar, da yazmadım. Mən bunu anarım, çünki Yazıçılar Birliyi hamıya verib. Bu bir illik ayda 300 manatı demək olar ki, bütün Yazıçılar İttifaqının üzvlərinə verilib. Bir dənə mənəm anar gəlib üstümünə xət çəkib ki, buna olmaz. Bəs bu belədir. Nə bilmirəm indi, nəyə əsaslanır, nə deyir, nəyə əsaslanır deyir. Layıq bilmir də, məni layıq bilmir. Məhkəmə sizcə dağıtlı qərar verər mi ona? İndi məhkəmə indi qərar çıxardacaq. Mən də aparıb göstərəcəyəm əsərlərimi, kitablarımı, 10-15-ini aparıb nəhəy necə oxunurum onu göstərəcəyim, deyəcəm. Baxın, soruşun ki, bu adamdan ki, mənə niyə bu vermir və nəyə əsaslanıb deyir ki, hamıya olar, əlisən icatı olmaz. İndi yəqin ki, onun da əsasları vardır. Məhkəməyə nə vaxt müraciət edirsiniz? Bu müraciət, ikinci anlara müraciət eləmişəm. O müraciətin üstündən biri 15 gün keçirəm. Görək, nə olur da. Bilirəm ki, heç nə olmayacaq, amma gözləmək lazımdır da. 10 günü gözləyib, sonra məhkəməyə müraciət edəcək. Çox sağ olun, Əlisəm əllim. Təşəkkür edirəm. Allah özü sizə kömək olsun inşallah. Var olun, çox sağ olun.